Qaranquş sanatoriyasının əsində olan Bakılı sanatoriyasıdır. 1993-cü ildə Ağdam şəhəri işğal olunanda oradan qaçqın düşmüş əhalinin bir hissəsi burada yerləşdirilib. Hal-hazırda 2 mərtəbəli binanın durumu olduqca ağır vəziyyətdədir. Hər an çökmə təhlükəsi var. Əhalinin dediyinə görə bütün lazımı orqanlara müraciət etsələr də şikayətlərinə baxan yoxdur. 25 ildir burada məskunlaşmışıq. Bu bina da bütün hər yer göz qabağındadır. Çökür. Çökmə təhlükəsindən üzrədir. Binanın divarları çatlayıb. 15-16 ildir bu zirzəmiyə bütün kanalizasiya suları, pis sular, çirkəb sular, əxyol sular hamısı ora axır. Uşaqlarımız hamısı xəstəlik tapıb. Da divarlar çatlayıb, evlərin taxtadandır. Bak, gördüyünüz kimi hamısı taxtadandır. O taxtalar da çürüyübdür. Evin içinə girmək mümkün deyil. Bura 2 mərtəbəli binadır. Xəstəlik baş götürüb gedir. Evlərin içi də pis vəziyyətdədir. Baxa bilərsiniz. Hamısını çəkib yoxlaya bilərsiniz. Divarlar çatlayıb. Gəlin, çox xahiş edirəm. Evlərin içinəcən, bu çatlar evlərin içinəcən gəlib. Uşaqlarımızı valla qazandığımızı da o əziyyətlə, əzabla qazandıqlarını da bizim yoldaşımız gəlir əzab əziyyətlə daş qaldırır, fəhləli edir, gətirir, verir uşaqlarımızın xəstəliyinə. Hər yerə müraciət eləmişik, hər yerə. İntihası hələ ki, nə bilmə, oturuq gözlürük də, gözlürük ki, gəlib ki, bura başımıza uçmamış, çöhməmiş, dağılmamış, gəlib bizi köçürsünlər. Valla, binada, burada yaşamaq mümkün deyil, gecə yata da bilmirik, qorxuruq. Bak, bu çatlar, çox xahiş edin bu çatlar, divarın çatlar, bu ikinci mərtəbiyəcən qalxıbdır. Töy bax bu çatlar hamısı için ikinci mərtəbiyyəcən qalxıbdır. Evlərin içi də o vəziyyətdədir. Bura hamısı taxta binalardır, çürümüş binalardır. İkinci mərtəbədə yeriyə bilmirik. Birinci mərtəbədəkilər deyir ki, orada yavaş gedin. Başımıza düşdünüz, ay çırçıraq başıma düşdü, nə bilim, lomuşka başıma düşdü. Son 5 ildir binamızın qəzalı olması haqqında, yəni dəfələrlə fövqəladə hallara, dövlət qaçqın koma, bir elə yerlərə müraciət elədik. Yəni, gün bir deyir get gəl, sabah bir deyir get gəl. Əlimizdə də sənədlərimiz var ki, bina həqiqətən də qəzalı vəziyyətdədir. Bina çox acınacaqlı vəziyyətdədir. Kanalizasiyaya padvala tökülür. Mən burada 2 dənə əsgər uşaq böyüdürəm, gələcəyən əsgərim böyüdürəm. Mən də istəyirəm ki, gedəm indən sonra İnsan kimi yaşayır. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.